tam var. Buyur. Kim? Necəisiniz? Salam qızlar, necəsiz? İnşallah yaxşısınız. Yenə yəni, həmişə dediyim kimi biz də yaxşıyıq. Şücr ayağın yola saldım. Hazırğa buraları yığışdırıram, yemək yeyilib, səhər yeməyi e, ha, şey ortada. İndi də Saçlarım fənlədim, bəlkə yarımçıq qalmışdı. İndi bol, tık, tık, tık. Na yuyum. Gəl üstərim bir də konfitle sostuyum. Bəlkə o tərcəh edirəm koridor adına. Nəysə. Belə. Günümüz başlasın. əsəndə hal olmamışam. Ə bir də silotqa balanslı Toskanyanın kartuşka yeməyə. Qoxsuz is. Ə sa saatdır bucağı içdim. Gedəsi yeri var deyə tez ona görə də yemək bişirmək istəmirəm, insə qoxuq üstünə çökməsin deyə. Mən görə ilə bir şey fikirləşdim. Əslində de dedi yumurta ilə də yanına bir də yumurta da qoyum, qaynasın. Kartuska yumurta, slodka belə. Mən evdən çıxmamış şey deyim, yedim. Mənim e, Instagram e, normal Instagram-ım naraba bir dənə çırpıq şirəcirləndə, çırpıq qaynağı oyanda özümə Bir də əlavə e, hesablaşmışdım. E, çirpi üçün cip çirpi qoydum, cipləri şəcim qoydum. Nə isə e, onu o çirpikdən qutarımdan sonra dayandırmışdım, silmişdim şəkilləri. Dururdu. İndi qərar verdim, birdən yadıma düşdü. Dədim, e, onun adını dəyişdim. Əslində e, buraxmışdım, prosta adi e, qoymuşdum. Sonra düşüşümcü YouTube kanalının adı ilə bir yerdə adını qoyum. Lamiyan cündüyü elə belə ad qoydum. Belə e, telefonda YouTube profil şəklimi tapdım, belə bir şəkli qoydum hələ içi. Test tutmuşam, yox test. Belə e, bir də şəklini prosta paylaşdım. YouTube kanalımı beləsizə skrin elədim, şəkli paylaşdım. E, i̇stəyən olsa Instagram-dan ə, izləyib, təqib eləyə bilər. Mənə ən azından ə, direktdən də, yəni yorum olaraq, yox nəsə direktdən bir şey yazmaq istəyən də olsa, ora yaza bilər. Ondan sonra belə hələ ki, əslində birinci öz özümün Instagram-ı idi. Bir, bir müddət açıq qoydum YouTube-a görə dedim, sonra YouTube-una yara güvəndirərəm. Sonra gördüm, yox Nə isə onu yenə bağladım həmişəki kimi. Bu ə, açıq qoydum burda sıf yani YouTube-a belə paylaşaram. E, YouTube-dan da istəyən yazar, burdan da görən olsa YouTube-a gedər, deyə belə bir şey fikirləşdim. E, YouTube e, Instagram adını bir də yorumlara yazaram. Belə belə bir şey eləyərəm ə silkof falan hələ qoymamışam, qoyadı bilmirəm deyəsəm Instagram-da necə mini falan keçəndən sonra YouTube silkasına qoymaq olur ə, Instagram-a. Olducə hələ ki belə. Ə, belə. <laughs> Bir də indi Orxan getdi, ayağını gətirsin. Ayağını gətirəndən sonra biz çıxacağıq evdən sıranı, bilmirəm ospet eləyib hara danışığımıya yox. Həm bildiyiniz kimi də mən ağzım açıldısa, vəsü yumulmur. Bir dən prosta bir yorum gəlmişdi. Eee, yadıma çıxmamış, unutmamış istəmirəm videonun içində tez cavablandıran bir söhbət kimi də olar kontrast. Ya əziz qəbal, mümkündirsə başqa millətdən olan qonşularınızdan onlarla münasibətinizdən, onları onların da evdarlığıdan çəkin. Siz, siz onlara bizi təmsil edirsiniz. Azərbaycanlı ailə haqqında düşüncə və təəssüratları. Düzün sözünü desəm, ailədən fərq, ailə fərqi var. Yəni biz Azərbaycanlıyıq deyə bizim də bütün Azərbaycanlı ailələrin bütün hamısı, bütün hamı ideal deyil. Burada da görünür ki, ə ba -ba -ba başqa üzrədə Zirzandan tanıyan da var, tanımayan da var, sevmeyen də var bizləri, sevən də var. Yəni biz bunlardan oturduğu eləyiriksə, biz bunlarla dostluq, qonşuluq, nəsa belə bir şey eləyiriksə, mən əslində bizdə belə bir qonşuluq yoxdur. Mən eşidə salam-salam eləndiyim insanlarla yəni qonşuluq eləmirəm. Bizdə sırf mənim keçcəl elədiyim, qonşuluq elədiyim ə hansıların üçün biz ailəvi tanışlığımız var. Ailəvi o, o da mən Orxan. 1-2-si mənim öz şəxsi tanışlığımla olan insanlardır. Qalanı həm də Orxan, Çerez Orxan, Orxan tərəfindən məən canlıdır. Yəni Orxan tanıyıb ə, əlaqə qurub Orxanda da həddindən artıq əsəcçilər var, qonaqsevmiş, çıçılar var, heçsənə belə dostluq, tanışlıq belə istənir. Yoq. Orxan əxsinə, Orxan da sevir qonaq qonağı, belə dostluğu, nəvəlü məhə, münasibət, əlaqə qurmağı xoş sevir. Ona görə də o da. Dostluq, tanışlıq çoxdur. Burda oxuduğuna görə, burda işlədiyinə görə e, istər-istəməz rus tanışları, yəni özümüzünkülərdən çoxdur. Demək olar ki, Orxanın da bir-iki Azərbaycanlı tanıdığından başqa heç onlarla da yanı e, Orkhan paniyer, всё, belə. Yəni bizim keçənimiz, əla şeyimiz yoxdur, sırf ruslarlamdır, ruslar da deyə bilərəm ki, bəlkə də biz bizdən rusların çox şeyini dəyişdirmişik. Şəxsən ümumi bütün amosu desəm, mən 10 ilincisində hərdən bir zarafat edirəm, deyirəm, hiss elədilər ki, mən gəlirəm bura bütün qanunlar dəyişildi, nəvli məxər. Hər kəsə də 10 il bundan qabaq elə meyvələr var idi, ki, bura gəlmirdi, burada olmurdu. Ayrı şaftəli deyim, nəvli məxər, nə deyim, nar deyim, heyva deyim, məxər, buralara gəlmirdi. Yəni adi bir şeylər. Getdikcə irəliləyir, hər şey dəyişir, müasirləşir. İnternet, vaxt, internet zamanı əsdi. İnsanlar uğra çıxır internet görür. Baxırsan, əvvəlləsinə nisbətən evləri, tərsləri ıı, bunlar evə baxan deyillər. Evindən belə nə bulmaqı, mebel alsınlar, bizim kimi onun alsınlar, qapacaqsa elə ona görə də burada Rusiya da nə yaxşı mebel tapmaq olmuş deyər. Hələ yavaş-yavaş belə savremenə rəşinlər belə normal mebellər gəlir. İnsanlar köhnə evlərini satıb təzə ev almağa belə daşı Atəmlər baxsan neçoxu heç elə də yaşayır. Nə bilim, ev 2 günündə olur, məbhum baxı ev remontsuz paryatqası olur, amma dünyanın nə bilim hassa ölkəsində stroy edirlər. Yəni bunlar heyran sevinirlər, yesinlər, içsinlər, gətsinlər, ən əsası odur, evdə vşo, şey. yatdım, yedim, vşo. Şey. Ə bizim işlər gəldi. Məqsəd belə deyəsən danışıb qutaramayacağam. Yəni deməm od ki, həddindən artıq yana yəni, bizim kimi qonaq pərvər, nəbün belə deyillər, amma bizim dostluğumuz elədir, biz insanlar, yəni uşə vardır, qonaq sevəni də var, sevməyəni də var, bəlkə eləsi var ki, heç biz indiyədək heç bax evlərinə getməmişik hələ. Belə üz də var, yəni e, görüşmək istəyəndə hətta biz sizə qonaq çağırmaq istəyirik. Yəni Bu da elə bir şeydir, şey Azərbaycanda başqa bir şeydir. Azərbaycanda heç kəs heçəsə qonaq çağırmır. Həm kim istəyir ora gəlir. Mən belə sizə gələcəm. Yəni və вообще çatqabı deyirlər. Elə fürsə bir, bir də gördünüz qanlı deyildi qonaq gəldi. Yəni indi e, deyilib gəlindir. Demirsən, sən bizə gəlinə. Yəni indi o da var. Ha, o başqa məsələ. Nəysə. Amma ən çox burada sən zərfırsan deyirsən ki, bu gün bizə qonaqça. Əgər sən onu görmək istəyirsənsə, sən onu qonaq çağırırsan. Bunlarda də heylədir. Yəni istəyən, hə, bu gün bizə gəlin, bu gün qonaq, yəni belə otağın, belə. Yəni elə bir bayram, elə bir qonaq olmayanda, e, sən də evə bir şey alırsan, aparsan. Mən gördüyünüz kimi bir neçə videolar da var, məsələn, bir şey bişirirəm deyirəm eləcə də əzi biyon qonaq. Çünki elə-belə yığıncaq olduğuna görə, ha, hə, əlində bir şey aparsan, sən də bişirib şey aparsan. Yəni elə olur ki, heç aparmırsan, onlar da çılanda deşinə gətirmir. Nəsə bizə ən vacibli bir şey deyil. Yəni onların da qonaq pərvərləri də var, olmayanı da var. Yəni gedirsən, çünki onlar bizdən həddindən artıq qonaq pərvərlik görürlər. Cəlb, yəni görürlər ki, həqiqətən aslan stol nətəridir, onlara qarşı münasibət nətəridir. Onlar da istərsə məsələ qonaq çağırdı, onlar da başlayır öz bizdə aləmlərində nə tədirlər? Yəni onlar da çalışdığı qədər görünücü yaxşı stollaşmağa çalışırlar, yaxşı qonaq qarşılamaya çalışırlar. Eee bolluq görürlər. Sonradan da çalışırlar ki, bol olsun hər şey, yaxşı olsun hər şey. Yəni belə. Yəni pis şey görməmişik indiyə qədər. Yəni hərəsini millətin xarakterini dəyişdirmək olmaz. Millət yəni biraz məni görür, mənə belə qarşılayırsa, yəni əvəz-əvəz kimi, o da xoşlandırar. Yəni amma var yaxşısı da var, pisidir də var. Bizdən də məsələn, mən YouTube kanalı açmışam. Mənim burdakı rus dostlarınız ərrə vaxtda hamısı məni təqib alırlar. Nəcibəcə də mənim öz qohumlarım da məni heç almayan da var, baxmayan da var. Məsələn, mən əorxan çağığır məni. Bəs bağlayım, gedim ki, yançı qalmasın söhbət. E, yəni Belə, yaxşısı da var, pisisi də var, yəni demək tərcibəsiz ki, bizim Azərbaycanlılar çox yaxşıyıq, hər şey yaxşıdır. Yəni mən statusumda paylaşdım, məni hamı statusa aldı ki, nə ki bəlkə də mənim yüz qohumlarımdan, hətta elə iç yaxınlarımdan almayanda var, dəstəy olmayanda var. E, amma bunlarda olullarda izliyirlər də hələ. Tam axıra qədər baxmasalar da ən azından dərs baxmağa çalışırlar, həll edirlər. Perovod düzdür mənim həvə. Elə perovod qoymağa mənim sertifikat xava lazımdır. Yəni o heç mən ə, elə dey bilmərəm. Özüm də yazmaq, orada həm videoda bütün hər kəsin mənim perovodu вообще başa şey, gəlmir. Məncə olmamış. Yəni çox şey məni deyirlər, Perovodlar ilə, Rustlinlə də danış, Rustlinlə də nəəsə -nə bir şeydi. Biz baxaq, maraqlı olsun. Yəni başa düşək də çox vaxt deyir, baxırıq, danaq bax, belə məsələsin. Bir şey eləyəndə təxmini başa düşərlər, deyirəm. Amma belə oturub sılıf danışadı, bilmirlər nə danışdılar. Amma yəni dəstəy də olurlar, yaxşı da əlaqəmiz var. Ətnə şey nə bilinmə axar. Münasibətimiz yaxşıdır. Pislik görməmişəm bizə də qarşı həddən artıq yeməklərimizi çox sevirlər. Bizim milləti də göründükləri kimi görürlər ki, həddən artıq insanlıq da var belə baxanda əslində. Insandan da insana fəqrə baxsın, fərq yoxdur. Rus Azərbaycanı münasibətdə baxsan, görürsən, nəsə bir başqa bir atda bir başqa şey yatır sənə qarşı nəsə xeyirnə, sənə qarşı nəsə pislik. Xüsusən şey. də başqasına istərsə uzaqlaşmağa Ə, fərqi də rus, Azərbaycanı hər şey qarşılıqlıdır, həqiqətən də fərqi yoxdur. Bəzən həddindən artıq yaxşı olmaq da yaxşı deyil. Bəzən özünə belə baxırsan, kiməsə o qədər yaxşılıq edirsən ki, mənə ə, qarşı bu şeyin qarşılığını görmədim. Həddindən artıq da insanlara ə, bunu da başa düşmüşəm ki, çox da belə həddindən artıq dəyər vermək lazım deyil, çünki sən onlara dəyər verdinsə, onlar özlərini həddindən artıq dəyərli hesab edib sənə sənə dəyərsiz gözündə görürlər. Yəni hörmətin ə, başa düşməyənləri də var. Yəni ya yəni, nəsa bir şey almaq, verməkdən söhbət çəkmir. Bir insana ürəyi açırsan, yaxşı olsan, fərqi yoxdur, rus, Azərbaycanlı, həddindən artıq ürəklə davransan həm gadla davranırsan, suru görsən ki, o insan səni ancaq səndən gözləyir. O hörməti, o şeyi sən ondan görmürsən qarşılıqda. Hər, hər şey səndən gözləyir ki, gör. sən də başlanğıcdan yavaş-yavaş məsafəni qormağa. Ay, sən dəyişməmisən. Ay, sənə başlayır incikli. Ay, xeyr ola. Səhər küsürsən məndən. Mən ancaq sənə qarşımalıyam. Sənə hörmət eləməliyəm. Hörmət hər yerdə qarşılıqlıdır. İstərsiniz rus, Azərbaycanlı fərqi yoxdur. Yəni millətin də hamısında yaxşısı da var, pisidir də var. Bizə də qarşı münasibətləri məncə pis deyil, vardır, sevmeyənləri də var. Eee, istəmeyənləri də var. Ləf insanlar var. Yaxşı, mən Orxan gözləyir. Mən getdim, sonra yadıma düşən bir şey olsa deyərəm. Eee, sonra davam edirik. Biz sıxdıq evdən. Yağış da yağır, qəşəng. Yaxşıa düşdüm. Gendim bazardan gəldim, bura. Nohutdan aldım, saraz nohutdan. Uşaqların da xoşuna gəlmişdi, onlar da yedilər. Necə cəhd edəm indi Durxan. Getdim zapravkıya. Gərir məhalla mağazina. Ayşən xanımə telefona baxmağa. Papasının yoldan çıxardım. Bilmirəm söz verib ki, çox şey eləməyəcəm. Və səhrlət kimi çix salacam. Eyni oynamayacam nə nəsə belə. Məktəbə qoymayacaq. O heç məktəbə verilməyəcək. Öz sağlığı var, onu aparacaq. Ha bilmirəm mən heç istəmirəm. Bir söz fikirləşdi, mən özüm telefonumun da ekranı qırılıb. Dedimcə ona verim telefonumu, mən özüm alım boşdur. O da çox normalda mən indi IC ilə biraz ucuzu telefon alacam. Özümə indi də elə ucuzusunu da ala bilməyəcəm deyə qalmışam belə. Bəcə indi IC-lə <coughs> alanda ucuzda bir şey. Mən həritələmə də dəsəm amma dəra Biz sıxdıq, evə gedirik mağazindən və mən çox sevincliyim. <laughs> Özüm aldım telefonu. Üçün həqiqətən də çox belə yaxşı bir telefon idi. E, qiymət də yaxşı idi, yenmişdi. Bönbül bayramı idi. Əslində bir cədən idi. Elə vitrindən götdü verdi, vsü. Onu da qaçmaq istəmədik. Ayşə ilə yəni onun yarı qiymətini Ayşə ilə aldığımızı Mənə aldıq normalisini qiymət də endirimdə olduğuna görə çox əlverişli oldu. Eee, evəcə də göstərərəm. Qurxamam, səhər işdə olacağına görə xadarkamız dindən verib. Dubayski ətir alıb, o da yəni içində e, yağdır, yığıb zakazla, ağdan qramdan onlardan tutquşaydı. Belə su şamçı axıb eləyər birdən. Belə gedə evə görək Ayşel də razı qalacaq ya yox. A, əslində bir demişdik ki, bəlkə mən telefonumu verim sənə sən özün alım. Razılaşmışdı. Hə, görək görək. Bizim də böyünlər bayram yeməyimiz qabaqdan düşdü çünki Orxan səhər işlədi. Mən gəldim. Biz yeməyimizi qarın yedik. Orta mən bu ətir aldığı yerdən o sabunlar qalıbdı belə. Qəşəng Dubayın sabunlarıdır. Qəşəng ətirləri var. Onda şəla belə telefona. Telefon dediyim kimi əslində bir fişirimiz var idi. ASL-ə telefon alaq. Yəni məndə fişir yox idi. Mən əvvəlcə şey istəmirdim. Oy blok ilə gəşəş yəni, şey ağır. Belə gözüm Originaldı. Yaxşı götürüb yəqin yığar bəriyətdanın. Nə isə bunu içində də prozraçnı çıxoğlu var idi, podarka içində idi zavodskoy. Əslində yaxşı, çünki rəngi çox xoşuma gəldi, həddindən artıq çox xoşuma gəldi. Aşk yaşadı rəngi ilə. Yaşıl rəngli, gözəl yaşıldı. Burada belə tuturam si-ni görsən. Amma belə yaşıldı, gözəl belə bir cürə yaxşı rəng və ori belə çox keçəkdirəncə. E, qiyməti də bax, o, salıdır, belə də baho olsa da rəngi belə cazbeləmsin. Amma qiyməti yaxşı olduğuna görə 3 kamera oldu. Bəl. Elə fikirləşdim ki, bəzən bəzi yerlədə elə vlogumu o okay, telefondan çəkirəm. Əslində o birisi telefondan <laughs> ilk vaxtlar ofis telefondan çəkirdim. Mən deməyincə mənim montaj proqram yaxşı proqramada dəyilmiş və videoları çəkirdim, qəşəng görünürdü. Montaj eləyib eləyəndən sonra baxırdım ki, keyfiyyətidirin əksinə yaxşılaşmaqdan pisləşir. İndi o proqramı yükləyəcəksiz. Həmənci yaxşı proqrama indiki hansından montaj eləyirəm. Videolarımda bəzən onla çəkərəm. Qava kamerası da göründürcüyümü qəşəngdir on sona çox aydındır. Mən nənə məna idi şey belə baxanda, Allar, iPhone, Samsung hə mənim əslində ən xoşladığım telefondur, amma onun da belə baxanda bu tipi, belənsə içinin bu xarakteri olan telefon, o 50.000 min, neçə mindir. 40.000, min, 50.000-dirsə bu mən aldım 12.000-ə, 13.000-ə. O da endirimdə idi. Həddindən artıq Yəni qiyməti yaxşı idi. Yenmişdi qiyməti 13 minə rublə. Mən onu belə qatıtmaq istəmədim. Mənim də telefonumun ekranı qırılıb. Yəni əslində heç xoşlanmıram telefon dəyişməyə. Belə dağılır məndə. Düzü tezda o telefon düzülsüzü. Niyəsə bilmirəm. Ha alxdan da elədir ki, tezdə alıram alan kimi. 1-ci gün, 2-ci gün düşəcək, qırılacaq, ondan sonra da qəşə heç qır düşməz, heç qırılmaz, işləyəcək axı. Kimi. Amma niyəsə mənim sağlamat telefon işlətməyə axı. Bunu da şüşəsi öz ə, taxtığımız qoruyucu şüşədən olmuşdu. Sonra dəyişməmişdim deyirdim sonra-sonra elə qalmışdı. İndi bu ekranın özü qırılıb. Buna da indi görəsən nə vaxta gedə al almaq lazım. Orqan çıxlandı. Nəysə şüşə alma hazırdır. Özün sizə belə prozrachna ə rəng çaldı qoyublar. Yaxşıdır. Almaq çünki əslində elə alsaydım da belə alardım. Çünki bu öz rəngi çox xoşma gəldi. İstəmirdim gizlədəm rəngini. Yəni yaxşı oldu. Düzdür, burada u bi də sıx olma rəngi ilə başqa cür olur. Bunu no, yaxşıdır. Ən azından qiyməti pis değildi. Kamerası yaxşıdır, pamətdi, yaddaşı 128 GB-dır. Mənə də belə bəyənməsə. Mən əncəq telefonda montaj elədiyimə görə mən gec yüklənmələrinin səbəbi çox vaxt e, yer dağılığı olurdu məndə montaj eləyəndə. İndi e, yaxşı olar. Mən ən zəhlə gedən şey niyə xoşma gəlmir telefonla danışmaqdan, bax içini belə köçürdümək. O proqramını, bu proqramını, bəzi şeylər paroludan çıxır. Amma indi YouTube-da olduğuna görə e-mail falan hamısını düzgün burax hazıraşmışamız onlar. Həm buna pervoda belə, müəllim, köçür müəllim buna. Belə bunlarla məşq olun. Mən isə bezdim, yoruldum. Özümə çay gətdim. Daha doğrusu hər şeyi eləmə asatdı bir Instagramımı. Və hansıdır? Bu çeynə bilmərəm. Instagramımın nə deyəcəm? Əsl özümün işlətdiyim Instagram-a heçsa sadəcə gələ bilmirdim. Heç sürə sevəyən bilmirdim. Başqa. Əsl sə səselirsən. Heç. A Heç dura almırdı. Nəsə bir də Instagram təzəsilmişəm, təzə yükləmişəm. Bitər ki özümün üçünə işlətməyə girmişəm. Halbuki bu tə birinci dəfə bu təzə açdığım bayaqlar demişdim Instagram YouTube üçün açdığımı. Düzenləyirdim içirmişdim. İkincisində özüm üçün ən əsası məni özüm üçündü. Çünki o mən təzə açmışdım. Yəni bir dənə böyük şey şaşır qoymuşdum hissoda. Yəni onun dərdi asan idi. Əsasən öz Instagram'ım idi. Ona heyiflənirdim. Yaxşı açdım. Çəkməyə gətirfəm. Mənimə qutarmır telefonlar. Ə, qısacası tez-tez telefonda təzələndən, yəni güllük olaraq bir dənə yenə əlavə hesab açdım. Onu bilmirəm. Ürə onun şəklini öz profil şəklimi, e, YouTube-dakı profil şəklinə eynən ora qoydum. Yəni axtaranda görülsün. Birində bir başqa şəkil durubdu. Bu gün köhnə telefona açılanda başqa şəkildi. Orada da göstərmişdim məxəf videoda. Orda o zaman eş, YouTube profil şəklimdə ə pahaşdanm bura oje mən e, çıxış elədim ha istədim kirəm nəsəs hesab bağlaya məsəndə hesab nətə bağlayırlar istəyəndə Ay qoy, ay qoy. Feyndə mənim dey. Həm səlib bat kimi şeyləmə sevinər. Bax. İş padarkası evə daxil olub. Baxın nə təbə. Amso ayağını spətəkasa sevinibdi. Yox. Baxın nə təb. Na papamlarına padərlikalamışdım. Neler bir qabalıqdır. Bir dənə də kitabalıq. Çix sirrlərimi yazıram mən bura, heçsə söyürəməsə. Görək çim yazanda bu sirrlərimiz ölə düşəcək öz. Nəsə sözüm yazdımsa görəsən öz dünyamında yazdım yani, sanayırsan. Öz dünyamında qayam. Ha sən sən Sen Dur bu havaların avarotu yansın. Bunun, bunun atı koysan belki sen tuz ve sirveye şey sokayabilmesin diye <laughs> Oy kum! Ben size bu atı atacağım. Sen işte başarı atış mı yasasın? O bir şey O bir şey Mən səni göstərirəm sən də şeyin o tərəfə. Nekov da saçımıza dəyəcək. Nə? Təriflədim. Səmay telefonum qutardım. Hə. Kapaqda olar. Mən sənə çağırdım. Abidinə sə deyəcəyimi. Heç yox, heç nə. Şo? Yox, hələ gedəcək. Əsas bir iki şeylər var. Və ka burda. Sə deyəcəm nələri silmə. Aha. bu taxta momaman hər gün bunda montaj eləsəm soğunu çıxardıq soq məni çətin olacaq o heyri qorubdur çünən alırsınız hə çox şeylər var düzənə soxmaq uf ən xoşlamadığım şeydir telefonu dəyişdikdə belənsə bütün hər şey günüstmək Gələr. Həm. Ay. Ay, ka telefondan qurtardım. Bunun da Orxana tanış 8 martda görüşürük. <laughs> <laughs> yəni Orxan aylıq mənimə verib də yolum. <laughs> Sağ olsun kimsə. Əslində işlətmək fikrim yoxdu beləsinə da xoşum gəlmədi. Bilinmir, yenə yəni, bu da çaydır, kofe idi, bilinmir. Amma burada belə paxtınçı qırıqdır. Bir dənəsi belə qırıqdır. Ona görə bunu atacam. Belə. Bunlarla hələniyəm, bilinmir. Çaylığı vəbiş, bu necənsə çaynaya. Qüllü-müllü. Budur, baba. Smağı da dudun deyil. Kırılmasaydı qoyardım bir bıraqda durardı amma qırıqdır. Mən nəhayət çıxartdım telefondan, qoydum bir qulağa. Hər şeyini həll elədim. Məndə də bir şey var, onların hamısı bütün proqramlar, bütün hər şey öz yerində. O telefonda nə tələb edə, elə də olmalı bunlar. Hamısını açdım, hamısını düzdüm, qoşdum, dincəldim. Qoydum ora. İndi demək pişirəm, belə yemək bişəməmişdim, sevinmişdim. Mən bişirəsi olduq. Səhr Orxan şey edəcək. Biraz narazı oldum. Kotletlərim var idi. Onları çıxartdım. Yanına da çiçəkdim. Elə manzu vermə şilim yoxdur. Amma təqribən elə tupluq makaronlarım var. Onları da qızartıb üstünə düyü vurub belə bir şey eləyəcəm. Don don qoydum. Hətta yağımı qoydum indi vəz vermə şiləri qızardacam. Səhr də 8 mart sizlər neyəsiz 8 martdan nə tək istə 8 martı bilmirəm. Biz tək o ayçı qızlar da evdə. Ürsən Orxan eşidə işlə, işdədir. E, Yəngəci 9-u keçirlər kişilərinə. E, mən belə evdə olsam, təqvimə demişdim bizə bizdə olaq. E, demişdim uşaqları götürsə biz də keçsək. E, onda onda qonaqları gəlməsi oldu. Bu nochedə o da təxirə düşdü. Biz gəyənə qaldıq təkcə. Əmisi oxuş. Nə oxuş. Ə, İtaliya hər gün bayramdır. <laughs> Əslində yaxşı səyahətdən sonra hər gün elə vaxt olur həqiqətən. Ayda bir-iki dəfə məhzni bayramda hiss kimi sevir. Elində bayram morşi məbş adam. Özünü bayram abı havasını hiss eləmir. Cərağa <laughs> məkaronalar axdım buraxdı səvətdə qala qaba. Suyu tökdüm. Hələ çətim qara olacaq, çox qızarmasa. Burada düyünə qarışdırsanmı? Çox qızarır. <laughs> Hətta nənə artıq vermişim makaronlar. Amma istəmirəm çox belə qızıl qırmızı olmağını. Qaynaxsın. Mən yaxşısı budur ki, yeməyim bişən kimi də Videomda bağlayım. Sağ olaşım. Sağ olun. Bu günlə də bu qəzəl olsun. Qabaqdan gələn bayramınızı da təbrik şey edirəm. Bəlkə səhər çox beçarcılıq olar. Yəni çəkmərəm. Çəksəm də səhər də təbrik şey eləyərəm. Bütün də bütün qızlar, hanımlarınız bayramınız mübarək. Həm bir şey deyirəm, nəçə belə bayramlara çıxasınız. Sağ olasınız.